Axşamınız xeyir. Mən İmişlik rayonunun Şahverdili kəndində yaşayıram. Adım da Bayramova Aytən Şükür qızıdır. Mən sizə bildirmək istəyirəm ki, mənim vəziyyətim çox çətindir. Mən boşanmışam, 5 ildir ki boşanmışam. Qardaşımın evinə sığınmışam, aliment də ala bilmirəm. Yəni mənim aldığım aliment o da verəndə, məhkəməyə verəndə işimə baxsalar 50 manat. 50 manatdan artıq mənim aliment ala bilmirəm. Sosialdı düzəltmirlər. Deyirlər ki, gərək sən ayrı təsərrüfat olasan. Mən də qardaşımın evinə sığınmışam. Köməkliyim yoxdur heç bir yerdən. Mənim evim yoxdur. Adıma işıq yoxdur. Qaz yoxdur. Heç nə, heç nəyim yoxdur. Mən bilmirəm ki, bu qış gəlir qabaqda. Mənim uşaqlarım nə ilə qızışacaq. Çox, çox çətin gündəyim axırıkən. Mənim xahiş eləyirəm Mehriban xanıma. Artıq dərəcədə bizə köməkli eləsin. Bizə heç olmaya, bizə iki otaqlı ev yardım eləsin. Çox-çox xahiş elə Mehriban xanım. Mənim uşaqlarım bu dəqiqə elə bir vəziyyətdədir ki, mənim uşaqlarıma məktəb paltarı da ala bilməmişəm. Yəni bizim imkanımız yoxdur. Çox çətin vəziyyətdə yaşayırıq. İki uşağım da bir də özüm. Mən istəmirəm ki, mənim uşağım savadsız böyüsün. Mən gələcəyin əskərin böyüdürəm. Qızım çox istəyir ki, həkim olsun. İmkansızlıqda mən uşaqları nə dərsə yollaya bilmirəm, nə hazırlığa gedə bilmirlər. Artıq dərəcədə xahiş edirəm sizə. Bizə köməklik eləyin, ev yardımı eləyin. Mənim sosialıma görə köməklik eləyin. Uşaqlarım məktəbə getsin, cəmatın uşaqları kimi qoşulsun onlara.